Teatr Xadimləri İttifaqı Azərbaycanda teatr xadimlərini və səhnə həvəskarlarını tərkibində birləşdirən ən böyük təşkilatdır. Məlum məsələdir ki, təşkilat daim sənətkarları diqqət mərkəzində saxlayır və onların yubileylərinin təşkil olunmasında, onlara mükafatların verilməsində təşəbbüs göstərir. Xalq artisti Teatr Xadimləri İttifaqının sədri Hacı İsmailov xəbərin olsun açıqlamasında bildirib ki, hər il ən yaxşı tamaşaya verilən Qızıl Dərviş mükafatı onun təşəbbüsü ilə yenilənib. Bundan başqa, xanım sənətkarla yubileylərində təqdim etmək üçün Qızıl Gül mükafatı da təsis edilib. Azərbaycan teatrında fəaliyyətləri olan, yubileyləri olan sənətkarları həmişə qiymətləndiririk, onlara cürbəcür mükafatlar veririk. Qabaqlar bir neçə il bundan qabaq bizim verdiyimiz mükafatlar bir fəxri fərmandan ibarət idi, belə kağız kimi ramkaya alınmış. Bir sənətkar medalı idi, yəni 2 idi. Sonra fikirləşdik ki, sənətkarlarımız çoxdur, hamı bizdən nəsə mükafat gözləyir. Və bir Qızıl Gül mükafatını belə təşkillədik. Qabaq Teatr Xadimləri İttifaqında Qızıl Dərviş mükafatı vardı. Fikirləşdik bunu biz bərpa eləməliyik. Bu illəri də bunu düzəltdik, Qızıl Dərviş mükafatını. Bu ilin ən yaxşı tamaşasına, ən yaxşı tamaşalarına baxırıq biz və ən yaxşı tamaşa Qızıl Dərviş mükafatına layiq görülür.